Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bu həftə ərzində ölkə ərazisində cənub-şərqdən quru və qızmar hava axınlarının daxil olacağı gözlənilir. Nəticədə günəşli və anomal isti hava şəraitini təyin edən az hərəkətli hava kütləsi bərqərar olacaq. Bunu reportu açıqlamasında Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin rəisi Umayrə Tağıyeva deyib. Tağıyeva yüksək temperatur rekordlarının yenilənəcəyinin gözlənildiyini bildirib, həftə ərzində ayrı-ayrı rayonlarda havanın maksimum temperaturunun 40 bəzi yerlərdə 44 dərəcəyə dək çatacağı gözlənilir.